Tanınmış vətənpərvər bəstəkar Sevinç Tofiq qızı Azərbaycan Xalq Cümhuriyyətinin 102 illiyinə həsr olunmuş proqramda Radio FM Azın qonağı olub. Sevimli bəstəkar qonağı olduğu proqramda Azərbaycan bayrağının tezliklə Qarabağda dalğalanacağını mesaj verərək vətən yolunda canından keçməyə hazır olduğunu bildirib. Əvvəla bütün mən Azərbaycan xalqımı buradan salamlayıram, bütün türk dünyasını buradan salamlayıram. Azərbaycanımın 102 Cumhuriyet bayramı mübarək olsun. Biz hər zaman Azərbaycanımızın yanındayıq. Mən bəstəkar Sevinç Tofiq qızı hər zaman qeyd etmişəm, yenə də deyirəm. Mən vətənimin yolunda, Azərbaycan xalqımın yolunda, türk dünyası yolunda mən canımı qurban verməyə hər an hazıram. Bu hamımızın bayramıdır, xalqımın bayramıdır, prezidentimin bayramıdır, vətənimin bayramıdır. Nə deyə bilərəm? Bayramdır. Amma burada mən bir söz qeyd etmək istəyirəm ki, mənim üçün əsl bayram Qarabağın torpaqları alınandan sonra olacaq. Tamam edirəm. Bax, budur mənim bayramım. Bizim ümumiyyətlə yaralı yerimizdir, amma bizim ən böyük arzumuzdur ki, Qarabağda. Və mən də inanıram, əminəm ki, inşallah bizim Azərbaycan bayrağımız tezliklə Qarabağda dalğalanacaq. İnşallah. Yəni, gec tezi var sadəcə. Düz deyil, səbir, səbir, səbir. Artıq səbir də tükənib. Tükənib. Amma yenə deyirəm, Ali Başkomandamız bugündən əmir versə, birinci, valla, qadınlar gelsə, birinci ilə mən də gedəcəm. Mən elə özümü snayperə qabağına verirəm. Tək mənim vətənim, xalqım xoşbəxt yaşasın. Bizim bayrağımız Qarabağda dalğalansın. Tamam, razıyam. Bax, belə bir sual vermək istəyirəm. Güzəyiniz var, bir bəstəkar kimi Qarabağ bax, alınsa inşallah. Nə bəstələyədiniz? Mən artıq bəstələmişəm, Agir qardaş. Mən artıq bəstələmişəm. Mənim yaralı Qarabağım adlı kompozisiya bəstələmişəm. Və mən sadəcə gözləyirəm ki, tezliklə, bax, sizin bu radioda, bütün Azərbaycanın televiziyasında səsləndirilsin ki, Azərbaycan gözün aydın, artıq Qarabağ bizimdir. Mən həmən durmadan o bəstəmi, o zəfər marşımı orada səsləndirəcəm. Hətta düşünürəm ki, inşallah arzularımız gerçək olandan sonra da və mən bu kompozisiyamı Şuşada, Xankəndində, Xocalıda, Cıdır düzündə onun klipini, filmini çəkdirəcəm inşallah. Allah qorusun, inşallah. Tanınmış bəstəkar həmişə olduğu kimi bu proqramda da xeyriyyəçi vətənpərvər Azərbaycanlı iş adamı Mübariz Mənsimovu da yaddan çıxarmadı. Mübariz Mənsimovu dəstəkləyən bəstəkar onun tezliklə azad olunmasını dilədi. Özəl olaraq Ümid TV Azərbaycan kanalı üçün. Mübariz Mənsimov, onu hər bir kəs, hamısı çox, çox sevir. Həqiqətən də vətənimin iqid mərd oğludur. O, Azərbaycan türk bayraqlarını okyanlarda, dənizlərdə, limanlarda dalğalandırır. Və mən fəxr edirəm ki, mənim bizim belə vətənpərvər iqidimiz var, Mübariz Mənsim. Allah onun tezliklə qapısını açsın və azadlığına qovuşsun. Mən və bütün Azərbaycan xalqı Mübariz Mənsimovun azad olunan günü Mübarizlər günü kimi qeyd olunsun. Allah qoysa, Allah.